Bura yığışan bu vətəndaşlar Ucar rayonunun Qədiyən kənd sakinləridir. Burada 90 ailə yaşayır, 300 nəfərə yaxında əhali var. Bizim ən böyük çətinliyimiz yol problemimizdir. Yolu lazımı, yola yaxın olan yerləri, məktəbə, bağçıya, yaxın olan yerlərin hamısını asfalt vururlar, bizim yolları asfalt vurmurlar. Bizdən də məktəbə 3 kilometrdən də çox yoldur. Uşaqlarımız məktəbə gedə bilmir. Palçığın suyun içində gəlirlər, azarırlar. Skoriya zəng eləyirik, bizə heç kim yaxın gəlmir. Maşın da gətirəndə bizi yolun başına qədər 1 manata gətirir, oradan bəri 5 manat pul istəyir. Buna görə də biz, bura yığışan vətəndaşlar, Ucar rayon Qəziyan kənd sakinləri adından, cənab prezidentimizdən, İlham Əliyevdən, Azərbaycanın mərd oğlu, Azərbaycanın bütün dünyaya tanıdan prezidentimizdən, cənab İlham Əliyevdən xahiş edirəm, bizim yol barədə, su barədə bütün problemlərimizə köməkli eləsin. Bizə su çətin gəlir, su gətirə bilmirik. 40-45 dərəcə istilikdə suumuz yoxdur. Hansı quruma da, hara müraciət edirsə bizim şikayətimizə baxan yoxdur. Yerli bələdiyyə də müraciət edirik, rayona da müraciət edirik, heç kim baxmır. Artizan suyu, ax suları hara qədər gəlib, ora qədər çəkiblər. Oradan aşağı ax suları, artizan çəkilməyib. Ona görə ki, ora kimi su gəlir, orada sudan problem olmayacaq, ona görə də ora qədər çəkiblər. Oradan aşağı çəkməyiblər. Bizim problemimiz əsas yol sudur. Mən üçüncü qrup əlləm. Buna baxmayaraq, pamuq dəkirəm, taxıl dəkirəm. Mən də prezidentim kimi, xalqım kimi ölkəmdən ötəri çalışıram. Keçən il mən 5 ton pamuq vermişəm. Bir ildə pamuq əymişəm. Amma gələndə evə su tapa bilmirəm. Yolum yoxdur. Mənim bu sualıma yerli orqanlar, yerli icra nümayəndələri, şikayət elədiklərimiz nazirlər bu suala cavab versinlər ki, susuz 45 dərəcə, 40 dərəcə istilikdə yolsuz yaşayış olar. Əgər yaşayış olarsa, biz yaşayarıq. Yox, olmazsa, bizə köməkli eləsinlər. Mən üzümü buradan Azərbaycan prezidentinə tuturam. Cənab prezident, biz səninləyik. Həmişə səhət dayaq. Səninlə də fəxr edirik. Bizə yol işində, su işində bizə köməkdir. Bizim ən başlıca məqsədimiz bura yığışmaqda. Xalqımıza, başçımıza müraciətimiz odur ki, biz kəndin ucqarında yaşayırıq. Həmişələrlə, illər boyu, ulu babalarımızda eşitdiyimizi də, gördüyümüz də, bildiyimiz də görmüşük ki, bizim həmişə yol problemimiz olub. Bir də ki, su problemimiz olub. Şəxsən mənim özümün bu dəqiqə çəkiliş qrupu gedə bağımda və yaxud həyat yanı sahəmdə olan vəziyyəti çəksə, mənə belə gəlir ki, o vəziyyətə hamı yanar. Təkcə bir mən deyiləm. Müraciətimizə budur ki, aidiyyəti qurumlara üst tut deyirəm ki, bizi bu çətinliklərdən qutarmağa köməkli edin. Məktəblilər məktəbə gedə bilmir. Suyumuz yoxdur. Sudan ötürü çox əziyyət çəkilir. Müraciət eləmişik yuxarılara, nazirliklərə. Əmzam çəkilmir. Quliyev Kamil Davudoğlu, Qəziyan kənd sakini. Bugünkü gündə kəndin müəyyən görülən işləri içərisində kəndin aşağı hissəsində, yaşayış məntəqəsində o görülən işlər bizim təsərrüfatlara aid olmamışdır. Nə ilə əlaqədardır biz onu bugünkü gündə deyə bilməliyik. Amma bugünkü gün, məsələn, artizandır, içməli su ilə təminatı kəndin bizim haradasa bir 70 ev əhatəsində ona çatmır. Su varma sularımız bizə yenə çatmır, yəni kənd bununla maraqlanan bir qurum yoxdur. Hal-hazırda neçə illərdir bizim kənd təsərrüfatından, torpağımızdan, həyat bacamızdan istifadə üçün su lazım olan suyu biz tapa bilmirik yay fəsli ərzində.
Ona görə də müraciət edirik ki, müəyyən yol yenə bizim 1 kilometrə yaxın kəndimizin əsas yaşayış məntəqəsini birləşdirən bir ərazinin 1 kilometrdən də az olaraq birləşməməsi nəticəsində 8 kilometr, 10 kilometr yol qət eləməli olur. Bu kəndimizin cəmaatımız, qocası var, uşaq var, məktəbli var, hər bir sakini. Ona görə xahiş edirik ki, bizim bu təklifimiz prezident tərəfindən nəzərdən keçirilsin, lazım olan təkliflər yerində həll olunsun, cəmaatın da güzəranına çox böyük müsbət təsir olacaq. Bunun prezidentimizə təşəkkür edirik. Yəqin ki, öz həllini tapar bu məsələ vaxtında. Abdullah Verdər, Qəcən sakini, Cəzərin Qəcən sakini. Qarışma, mən markayından bura, mən qapım bu şəkildədir, bax. İşimə su tapıram, qapımı sulayamıram. Ayda 3 dəfə su gətirdirəm, 100 manat hər ay su pul verir. Hal-hazırda bax, indi 1 saat, yarım saat su maşını gələcək, demişəm, yenə su gətirəcək. Qapıma mən su dəymir, elə ancaq nədirsə dəməyə qalabilir. Kənd nümayəndələrinə demişəm, deyir, kəndin ayıqıdır, su getmir ora. Deyirəm, bəs kəndin ayıqıdır, mən nə torpa sahəsi verdim, çikid oturur orada. İndi mən nə ilə dolarım? Xahişim odur ki, mənə su gəlsin. Mən də istəyirəm, cəmaatçının su içim də. Mən də öz axımı ilə qapıma su gəlsin. Alo deyirsən, Samadoğlu. Musa rayon Qəzgən kənd sakini. Bizim ən yaralı yerimiz sistem suyumuzdur. Sonra da yolumuz biraz bərbat oldu. Bax, bu gördüyünüz mənim xozumdur. 105 aydır bura su dəymir. Bunlar hamısı, bax, mənim ağaçlarımdır. Bax, yanır üstündən. Heç bir dənə ağacını geç, yaxından da sək, meri yox, meyvəsi yox. Su dərdindən, bax, bir dənə hər yer taxta kimidir. Mən su maşınına 20 manat, 30 manata gətirir su maşını. Gətirirsiniz, bax, xozu doldurduram. Ondan sonra onunla əlimizi də yuyuruq, malımızı da içirik. Ondan sonra iləyimizi də içirik. Bu ne bak? Bak, mənim ağaçlarım budur, bak gördüm. Hamısının dibinə bakın, görün onun heç 6-7 aydır, bak bu bərəsi deyil, spesial deyirlər. Baxın, biz dənə, hələ indiyə kimi bura, mən su gətirib xoğuzuma dolduram, manşa ki, mən oradan əlimi yuyabilirim. Ancaq maşından gətirdirəm, imkan yoxdur, nə var? Ağaçlarım dediyi bu şəkildə, gördüyürsünüz, burayı. Ot biçə bilmirəm, ağac əkə bilmirəm, su dərdindən qalmışım. Biz cənab prezidentdən xahiş edirik ki, bugünkü gündə toplaşmışıq bura ki, səsimizi cənab prezidentə çatdıraq. Biz əminik ki, prezident bu işə amin deyib, bu bizim haqq səsimizə tezliklə, yəni cavab verəcək bizim problemlərimiz tezliklə öz həllini tapa bilər. Yalnız prezident bu işdən xəbərdar olsa bizim problemlərimiz tezliklə həllini tapa bilər. Buna əminik.